mənim kəndimdir. Bu da kəndə gedən və kənddən çıxan yol. Hamı bu yolla gedir, ha bu yolla da qayıdır. Babam deyir, yer üzündə bizim kəndimiz kimi gözəl kənd yoxdur. Bu veteran məmişdir. Özü dediyinə görə ağlını dünya savaşında qoyub gəlib. O isə polis çavuşudur. Leytinat deyir, çavuş yox, tapanca əvəzimdir. Şəmmət. Danası itəndən oğrudan qısa sağmaq istəyir, amma faydasız. Babam deyir, aşıqsız kəndi olar, mollasız olmaz. Bizim kəndimizin aşığı da, mollası da Mürşüd Qulamidir. Toyda aşıqdır, yasda molla. Bu qanun keşikçisi kəndimizin sahi müvəkkilidir, həm də leytinantdır. Bu Habildir. Kimi gözləyir görəsən? Sınıq motosikletində yanında. Hə, gələn Qabildir, Habilin qardaşı. Qabil türmədən qayıdır. Habil Qabilin türmədə olmağını gizlədirdi. Deyir, qardaşım Rusiyada idi, amma yalandır. Şəmmədin danasını oğurladığına görə 2 il iş kəsdilər. Türməyə qədər də kənddə bir şey itəndə hamı Qabildən görərdi. Bu yanındakı qız kimdir? Yox, bunu tanıya bilmədim. Qız bizim kənddidir. Bu da mənəm. Adım Dursundur. Mən də bu kənddə yaşayıram. Bu bizim evimizdir. Babam da, atam da, mən də bu evdə doğulmuşuq. Buna görə də kəndimizin ən isti, ən gözəl evidir. Bax, bu mənim babamdır. Əslində təkcə mən ona oxşamışam. Ona görə də məni hamıdan çox istəyir. Bu isə atamdır. Çox uzağa getməyin, ha. Fosforsuz, fosfor. Oğurlayarlar sizi. Bizi xüsusi bir sevgi ilə istədiyinə zarafat yana həmişə belə deyil. Ortancıl əmiyim Əlikrəmdir. Niyəsə babamla mən sevdiyim musiqini heç sevmir. Anam məni çox sevir, elə babamı da. Kiçik əmim İkrəmdir. Soyuqdan yaman qorxur, elə hey qışa tədarik görür. Məsli nə qozan iş
şora bir denesen bu çeşme mestille kızan şora bir denesen sen olmasan beni hiç al gemi yalan keyden Bu isə dünyada ən gözəl qızdır. Mənim çəpər qonşumdur. Motosikletin də özün kimi xarab. Mə daşli. Qabrı bu kimdir? Keçəbə deyim də. Asiba. Nataşa. Rusdur? Yox. Belarusdur. Ha, bil. Tanya. Bəs deyirsən, Nataşadır. Hədi, sənin üçün nə fərqi var? Sənin üçün Tanyadır, mənim üçün Nataşa. Elə bil ki, adam saçına zadına bak. Yerə, diş qabağıma. Axma. Как тут красиво. Qalq. Qabrı bunu oradan tapdın? Mən tapmadım. O məni tapdı. Oturmuşdum vağzalda. Gəldi, oturdu yanımda. Qatar gələndə dedim, gedək. Düşdü qabağıma, gəldi. Sən də gətirdin. Başlama yenə. Bir müddət qalsın, sonra bir şey fikirləşərik də. Həm də bizə bir qadın lazım deyil. Gəlib. Kim? O da o. Danamın oğlusu. Qabili deyirəm, qabil. Qabil. Qorxma. Atam onu, atam, atam. Abi. Hı, hacı. Hı. Oturmuşuq da həyətimizdə. Ya. Gəl fikirləşək. Nəsə bir iş quraq. İş kənddə nə qədərsən iş var, gedə işləyə. Sən nə axmaq adamsan. Nəsər qoyub getmişəm, bu nədir? Nə? Bax, elə də qalmışsan. Nəsə? Başqa bir iş fikirləşmək lazımdır. Gedək dana oluyor. Şəhmətlə qutardıq da. Dana mana qutardı. Gəl nəsə. Krupnu bir iş görək. Nəyə, tə krup nəyə? Хватит по-своему. Давайте говорить по-русски. Hı.
Bir axşam, şam yeməyindən sonra babam heç kəsin xoşuna gəlməyən bir söz idi. Babamın axırıncı sözü bu oldu. Əvvəllər də demişdi bu sözü, odur ki, inanmadıq. Ancaq bu dəfə düz deyirmiş. Gözlərini yumdu, bir daha açma. Ölürəm. Amin. İlahi, amin. Heyf, əcəl macal vermədi. Bir də macal versəydi, 100 yaşında olardı. Allah rəhmət eləsin. Amin. Allah o dünyası. Allah səsəb. Babamı yubanmadan dəfn elədik. Əmilərim babamın 100 yaşında olmasına əmindir. Atam bundan əmin deyil. Ağlınız olsun ya. Bu boyda fosforu burada tək bırakıp getməzdiniz. Bu sözə gözləri yaşara yaşara, amma gülümsündü. Kişi sağ idi. İndi isə yox. Bugün üçüdür. Gedək qəbir üstünə. Gedək qəbir üstünə. Dur. Beləcə babasız 3 gün keçdi. Molla, Şəmməd, atam, əmlərim yığışıb qəbirstanlığa getdi. Qəbri kim açdı? Yaxşı açdı. Bunu açdı. Rəsmiyyə tanı. Zühür etmədi ki. Zühür eləyə bilməzdi. Tarixdə belə şeylər çox olub. Ən azından ona görə zühur edə bilməzdi ki, rəhmətliyi sağlığında zühur məsələsinə inanmırdı. İnanmaya da zühur eləyə bilərdi. Anı yoxdur orada. Zühür mühür boş şeydir. Min ildir bu qəbirstanlıq var. Bu qabilin işidir. Bu qabilin işidir. Qabilin. Qabilin. Adımı dəyişərəm əgər bu işdə
Qabilin əli yoxdursa. Qabil meydin eynir. Mənim aladanamı neynirdi? Akı, 3 günün meydi danadı ki, aparıb satsın. Düz deyirdi. O tələdoz aparmazsa, bəs kişi necə olur? Yer yemədi ki, yesə də sümüklər qalmalıydı. Hə də? Ağaç! Sümüklər də yoxdur. Dananı oğurlamağına baxma. İnanmıram Qabil, kəndin qəbirsallığından meyd oğurlasın. Niyə inanmırsan? Niyə inanmırsan? Naxırın içindən dananı oğurlayan, qəbirsallığından meydi də oğurlayan. Düzdür. Əlimi Qurana basıb and içərəm, bu Qabilin işidir. Qabil. Tez üstünə düşmək lazımdır. Nə qədər ki satmayıb, əlinə alıb gətirib meydi, gör yerində dəfn eləmək lazımdır. Elədir, düz. Hə. Vallahi, qız qaçırdan görmüşük. Yol kəsən eşitmişik. Mal pul oğrusu bilirik. Hə, günümüzə saatımıza bax da, ölü oğrusu ilə də rastlaşdıq. Fosforadan danalanda baha qiymətə gedir. Ha, düzdür. Yerin deşiyində də olsa çıxardacaq. Qabil! Qabil! Nə çağır? Nə olub, nədir? Nə olub? Qabil! Qardaşın Qabil hanı? Mən nə bilim, mən Qabil otarıram. Bilirsən, yaxşı bilirsən. Ona de ki, gizlənməsin. İşi də çıxsın bayraq. Çıxsın bayraq. İşi də çıxsın bayraq. Bizdən gizlənirəm, həmə. Niyə gizlənim, hə? Nə inəmişəm sizə? Gizlənim də hələ bir. Salam, Qabil. Əleyküm salam. Qabil, davasız, şavasız qaytar. Nəyə qaytar? Özün yaxşı bilirsən. Mən çox şey bilirəm. Siz nə fikirləşin? Qabil, sən gəl bizi dolama. Gətirdiyini qaytar. Gətirdiyimi? Hə, oğlun oğrun gətirdiyimi. Ayşo. Sən nə haqla məndən gətirdiyimi istəyirsən? Necə yəni nə haqla? Bu namus, qeyrət söhbəti. Sən bizim qeyrətimizə toxunmusan, Qabil. Hələ bizim kəndimizdə belə bir abırçılıq olmamışdır. Bu rüsvayçılığı da sən elədin. Bura bax, burada mənə vicdan dərsi keçmə. Mən öz işimi özüm bilirəm. Allah. Öz işimi? Ayıb olsun. Ayıb olsun sənə. Elobanın adını batırdın, hə? Ayıb siz olsun. Mənə baxayım. Rədd olun. Qan adam zad vermirəm. Özüm bilərəm kimi gətirmişəm, kimi gətirməmişəm. Nə danışır? Rədd olun. Vicdanım and olsun burada qan tökülər. Qabil, onsuz da bu iş qansız qutarana oxşamır. Ha, belədir. Kəndin qeyrəti sizə qalıb. Qeyrətin olsaydı, bu işi tutmazdın. Ay, sağ ol. Sizə bircə dəqiqə vaxt verirəm. Ki, əkiləsin burada.
Atamın görünü and olsun sizi baltalayaram. Allah sen saxla. Sen atavın görünü da satarsın. Gedek. Gedek polise. Düzdür. Görünür bundan adam diline danışma mümkün değil. Gedek. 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 Gel. Gelin gedek polise. Qabil babamın xoşuna vermədi. Kişinin ölüsünü öz damalarına qaytarmadı. Çarəsiz qalıb polisə verməli olduq. Salam mələkim. Atam və əmilərim leytenanta hər şeyi danışdılar. Leytenant atam gilə qulaq asıb, əhvalatı dinlədikdən sonra dilləndi. Məzarı səhv salmamısınız ki? Kişini öz əllərimlə qoymuşam torpağa. Rəis çiğnimdə aparmışam, üstünü özüm torpaqlamışam. Onda səhv salmazdınız. Dəqiq yoxdur. Yoxdur. Hər halda qoyduğumuz yerdə yoxdur. Elə bil heç bastırmamışıq. İndi biz neyəyik? Tapın da nə olar? Hansını tapaq? Oğurlayanı yoxsa oğurlananı? Rəis, hər ikisini tapın. Hər ikisini? Hər ikisini. Hər ikisini. Hər ikisini. Eyni zamanda hər ikisini tapmaq müşkül məsələdir. Gəlin əvvəlcə belə eləyək. Birini tapaq, sonra isə digərinə. Özünüz seçin, hansını tapmaq məsləhətdir. Oğurlayanı. Biz oğurlayanı bilirik. Qoy bunlar oğurlananı tapsınlar. Oğurlayanı bilirsiniz? Kiminə şübhələnirsiniz? Rəis, kətdə bir oğru var, hamı da onu tanıyır. Qabili deyirsən, ha? Hə, rəis. Ondan başqa bu işə heç kəs qol qoymaz. Aya, o ki dana oğrusudur. Dananı oğurlayan meydi də oğurlaya bilərdi. Hə, nə? Fərqi nədir? Əli əyri adam üçün. Al da bir də, şal da bir də. Ay kişi, dananı uğurlayıb, satacaq, pul qazanacaq. Hə. Meydini inəyəcək, gözünə soxmayacaq ki. Rəis. Atamız fosfor, deyir rəis. Özü də xalis fosfor. Müştəri tapıb satacaq. Düzdür. Özü də yaxşı qiymətə verə bilər. Bəsdir də. Əsən nənəm. Ədur. Ged oradan bizim çubuşu. Çavuşu çağır gəlsin bura. Eş. Kamil məlimdən keçmişdim, yaxşı? Eşidirəm. Haradaydın, ha?
Bəli. Deyirəm, hardaydın? Kamil müəllimlə getmişdim. Çavuş. Kətdə misilsiz cinayətlər törədilir. Getdik. Çağır evdədə. Görmürəm. Qabil. Belə dur. Bir də çağır. Ay Qabil. Bərkdən çağır. Qabil. Bismillah. Ay Qabil. Habil. Qabil. Habil. Nədir, nə olub? Rəisə cavab ver. Hardadır qardaşın Qabil? Dedim axı mən Qabil otarmıram. Ay, ona deyil. Üzünü su yüzündəyikən gətirdiyim versin belə. Nəyi versin? O evdə saxladığımızı. Nəyi? Sizə verim. Qabil. Qulaq as, gör nə deyirəm. Nə qədər ki geyiş döyül. Öz əlinlə gətir, bizə təhvil ver. Yəsi tələb eləyir. Düzdü. Yiyəsinin indi adına düşdü. Verməzsən, zorla aları. Gəl aç qapını. Zorla alasan? Gəl aç qapını. Gəl aç da. Gəl al, görüm nətər alırsan hə. Qabil, oğul, sən gəl tərsi eləmə. Təhvil ver, aparaq yerinə gəl. Ay qardaş, bax, bəlkə heç gəlmək istəmir. Dəl olun, bəlkə gəlmək istəmir. Doluyursan hə bizi, Qabil. Qabil, hə, sənə xəbərdarlıq eləyir. Könüllü surətdə verməsən, zor tətbiq eləyəcəm, ha. Beş atılan oradadır. Bura diri girən, ölə çıxır. Adam uğurluğuna görə məsuliyyət daşımalı olacaqsan, ha, bədbaxt. Uğurluq? Uğurluq nə də ki? Özü düşüb yanıma gəlib. Bax belə, Allahım olsun. Özü əqi ilə gəli. Özü əqi ilə gəli. Hə, ay o, ay Qabi. Özü əqi ilə gələ bilməz daxı. Hə, gəlib da gəlib. Ha, bu bizi doluyur, sənə. Sən bizi doluyursan, ha? Ha, sən öz səndə. Basacam, gedəcəksən. Öz ayağınla türməyə qayıtmalı olacaqsan. Baxarıq. Baxarıq, qardaş. Sən istəyəfiyə gedərsən, mən də türməyə. Baxarıq. Bura bax. Bu sənin üçün. Şəmmədin danası dönəyə oğurlayasan. Ha, bu insan nə? İnsan nə bu? Ha, boşa düşürsən, buna görə sən ən ağır cəza çəkəcəksən. Ha, Şəmməd sənin adını çəkir. Yox. Danadır. Buzoydu, öküzdü, dana. Bax dana, özüm bilərəm. Yer qıtıl da, buy. Mənə qəbul, bəs dala. Yaxşı, Qabil biz getdik. Get qardaş, get qadanam, get. Gedirik. Sağ ol, var ol. Amma qaydacıyıq, ha Qabil, qaydacıyıq. Dedim, çıxı, get da. Hop, hop, get, lənətə. Qabil, sən axırıncı dəfə xəbərdarlıq edirəm. Öz xoşunla verməsən, zorla alacam. Bax, onda qripsi olacaq. Olsun, qoy pis ol. Həl, rədd ol demirəm sən. Biz qaydacıyıq, Qabil. Yüz atalar beni Mən aşıqən düşmüşəm Heç qoduma düşmüşəm Birliyimizə gözəliyib Qoranına düşmüşəm Arzum diləyim səni Gəzirləyim səni Çəkirim qorxuram ki Tapa bilməyim səni
Ay kız, bəsdir, ayıbdır. Görən olar. Bircə səni ərə verə bilsəydim. Atam, əmilərim, leytenant və çavuş babamı necə qaytaracaqları haqda düşünürlər, götür-qoy eləyirlər. Onların fikrincə, ac qarına heç bir beyin işləmir. Ay Qabil, gə qaytaraq getsin. Qaytarmadım. Əgər qaytaraq getsin, nə yirsən bunu? Verək özlərin getsin də. İşlər fırıqdə bunun axırı yoxdur. Özümüzü niyə işə salırıq? Gə qaytaraq getsin, bütün kəndi özümüzə düşmən eləmişik. Həmşət kimi qorxaq. Mənə deyirsən qorxaq? Mənəm qorxaq? Sən başa düşmürsən, vəziyyət gərginləşir. Görmürəm, tir-tirəsirsən. Mənim, mənim. İstəyiniz, xvatim. Вы же братья. Söhbət ondan gelmir. Lazımdır, lazımdır. Yox, Neyse eləmək lazımdır. Bu nə deyir? Hə, nə olur? Söz görürüm ona. Of. Danış da, nə olur burada danış da. Söz görürüm də. Ciyər yanır. Danış da. Şad xəbər yoxsa bəd xəbər? Nə görsəm yaxşı? Nə olub? Küçədə keçir. Aa, səs gəlir. Şəmməd o axşam bizə çox mühüm xəbər gətirdi. Söhbət edək. Bəlkə də nə atam, nə də leytenant ömürlərində belə faş edici xəbər eşitməmişdilər. Sən dəqiq onu qulağınla eşitdin? Qulağınla eşitdin? Bu xəbərdən sonra yana çavuşlu leytenant elə hiddətləndi ki, səhər tezdən öz cəsarətini və bacarığını bütün kəndin gözü qabağında nümayiş etdirməli oldu. Sən keç bu... Qabir! Çıx bayram, çıx deyirəm sənə, kişi gizlənməz, çıx demirəm sənə. Leytinant, yığışdır bu gədə güdəndə itil burdan. And olsun dedəmin görünə, içəri girəni yerində gülləliyərəm. Rəis, Allahın da olsun bu adamı öldürə bilər. Yaxşı, bu da çıxar gedək. Əki, meyit bizim nəyimizə lazımdır? Deyirsən təslim olaq, hə? Qızğın döyüş oldu. Amma Qabil babamı yenə də qaytarmadı. Rəis. Nə qədər ki... Rəis...
Bu atışmada biz məhv olacağıq. Nə qədər ki, itişi verməmişik. Yeri çəkilək. Reis, bura terror yuvasıdır. Ne? O da dur. Dəstə! Şiş! Nə dəst? Dəstə geriyə çək. Ol, ol. Reis, ehtiyatlı. Leytenant atama dostluq komandirə köməyə müraciət etməyə məsləhət gördüm. Başqa çarə yoxdur. Yox. Əclaf köpəyə oğlu. Az qala iki polis nəfərimizi öldürmüşdü. İnanın, inanın. Geri çəkilməsəydi vaxtında, hamımızı öldürəcəkdi. Allah eləməsin. Çəkilməsəy öldürməliyik. Əkrəm. Sən dediyim kimi elə. Komandir dostuna de, ordu yeritsin. Biz de kömək eləyərik. Eləyər, eləyər, niyə? Ona desəm, Allaha and olsun, daş daş üstə qoymaz. De də, atanın meydini bir də görmək istəyirsən, de. Bəli. Düzü. Başqa nə çarə? Düyüm deyirsən, deyim də. Allah xeyir versin, süzdü, süzdü. Atamın komandir dostu desant alayını kəndə çəkdi və babam qənimət kimi saxlanılan evin mühasirəyə aldı. Qabilin təslim olmaqdan başqa yolu qalmadı. Təslim olmaqdan başqa yolunuz qalmıyor. Sizə cəmi 5 dəqiqə vaxt verir. Əgər təslim olmasan və oğurladığınızı qaytarmasan, evinizi yerinə yeksan edəcək. Eşidirsən ki, abi. Çıx da, kişi dörsən, indi çıxıya bayraq. Nə var?
Apar. Ben bunu uğramamışam. Özü düşüb yanıma gəlib. Babamın əvəzinə Qabilin evindən bir qız çıxdı. Ay, bu Rus qızı da. Belarus, Belarus bu, Belarus bu. Nə fərqi var? Kişi meydi deyil ki. Mənə niyə baxırsan? Oğluyub deyə sən. Ben ne bileyim senin deden hanım. Kişim işi yoktu. Kabillik değilmiş. Böyle çıkır ki kişini başkası uğurlayıp. Atam, əmilərim, leytenant və çavuş yenə gizli məşvərətə toplaşdılar. Cinayətkarın izinə hələ düşə bilməsək də. Hələ. Hadisə yerinə, yəni qəbri tam dəqiqləşdirmişik. Ay, nə şu qadam olum, sən hala yersən? Babam indiydi, hala yersən? Sən də ki, bir İstintak əməliyyatının... Bu zəhəri elə hey içirlər, içirlər, kişi də qorxulub bunlara. Nələş, nə qarsan, ay nələş. Anam bazım olsun. İstintak əməliyyatının ikinci və həllici mərhələsinə məhz hadisə yerdən başlamalı. İpin ucu qəbir yerindədir. Ayaq izlərdə... Axtarış əməliyyatının bütün təfsilatlarını saf çürük elədilər. Leytenantın müdrik qərarına əsasən, çavuş gecə-gündüz qəbristanlıqda babamın qəbir yerinə yaxın bir yerdə pusquda durub, ya oğurlayanın, ya da oğurlananın qəfil qayıtmasını gözləməli oldu ki, qaydanı elə qəfildə yaxalasın. Sənə yemək gətirdim. Bir yerdə çörək yəri. Etiraf edirəm ki, rəis, yaman azmışdım. Bilirəm azmışsan. Araq da gətirdim. Axşam üstə havalar sərd olur. Vurarsan, canın qızar.
Rəis. Deyirəm, hər ehtimala qarşı mən özü yola eləşim. Dünyanın işini bilmək olmaz, rəis. Düz deyirsən, ehtiyatda gedən ana sağlamaz. Bəli, bəli, bəli. Deyirəm, Allah əməyimizi itirməsin. Amin. Arzun budur, istədiyimizi tutub damlayasan. Rəis, tutmaq mənlikdir, damlamaq sizlikdir. Vur geçsin. Yalnız sizdən sonra. Sağ ol. Duş. Sağ ol, rəis. Rəis, deyəsən kəndə ölən var. Yəqin onu da bu köhnə qəbristanlıqda dəfn edəcək. Tez yığış, yığış, yığış. Eləm, Allah rəhmət eləsin. Allah, hamımızın axırı elə. Əlbəttə. Nədir da? Kimi tez, kimi gec. Elədir, elədir. Uzaq olsun bizdən. Rəis. Qalma geyinir. Elə, həyatda da elə şeylər olur ki. Olur, olur. Rəis. Rəis, deyəsən bunlar heç bizim adamlara oxşamırlar, kənd adamı deyirlər deyəsən. Qırbaq olana, çi. Əşi yerə sən Allah. Rəis, Allahın da olsun, bunlar kənd adamı deyirlər. O Kamil mənim, o Kamil mənim. Ayət, çavuş. Ayət, deyəsən elə bunlar bizim axtardığımız da. Hansılar? Bunlar. İtən meydin üzünə düşmüşük axı. Hansının ayrı rəis? Ada o itən meydin fosforu. Rəis, ay rəis, bunlar çoxdurlar. O qövə çağırın. Ada dur, dur. Dur mevqeyini dəyişə, dur tez ol. Yavaş yavaş rəis. Foto, hər şey var. Operator, qardaşım, çək. Olar. Kimər belə? Haa, buyurun, buyurun. Olar. Bu qəbir həmin qəbirdir. Bu görəcəyimiz qəbir. Xanım, hansı kanaldansınız? Bizi bu çox maraqlandırdı. Biz gəlməyək bilməz. Bu bizim işimiz. Bizə borcudurlar. Əllər yuxarı. Əllər yuxarı. Ay. Tərpənməyin. Səsinizi çıxarmayın. Rəis, bu nə demək? Yoldaşım, nə demək? Başa düşmürəm. Bunlar nə demək istəyir? Tərpənmir, rəis. Çavuş. Keç, keç, keç. Havadakı əlləri say vur adamların hesabına gör neçə nəfərdir. Qardaş, bir dəqiqə. Sakin. Çavuş, rayonun ona qarşı. Əllər nədir? Ayıldır, sınanmaq. Hər şey qarşı. 9. Ola bilməz. Bir də say. 10-dur. Ayıbdır, ay. Əlin qoydur qatda. Bu qoydur da. Buna baxın, əlin qaldırırız. Əlin qaldır. Şşş. Rəis bizim qalmasın. Ya, bir oldu, xayrəs. Qonaqlarımız bilər bizdən. Müdür, bu nə deməkdir? Kamera, mən çəkirəm. Olmaz. Bu nə deməkdir? 9. Mən... Yenə 9. Yaxşı, yaxşı. Hər şey yaxşı. Ola bilməz axı. Onda adamları sağ. Oldu. 5 baş. Üzür istəyirəm, 5 nəfər. Əlim biri çatışmış. Rəis, qadan alın, bizim bir abirəyimiz. Hanımlar və cənablar, əlim biri çatışmış. O kimin əlidir çıxsın qabağa, yoxsa bu dəqiqə beyninin qatığını qəbir daşlarının içinə dökəcək. Adama iki əlimiz var yerindədir. Sakin! Yoldaşız, mənim əlimdir. O, bu səndə kamera var axı. Kameranın içinə bomba qoymamışsan ki? Yox, kasetdir. Kasetin içində bomba var, hə? Yo, vallahi yerlə etdi. Sən mənə çək, sən əşələ. Çəkmirəm, çəkmirəm. Bu yerə, bu yerə qalın. Sən eləyəm, kamera qırıl, buyurun. Küzürəm sənə, hə? Küzürəm. Allah. Küzürəm. Əllərinizi qaldırın. Rəis, xahiş edirəm, çox xahiş edirəm. Qonaqlarınız var, silahınızı aşağı sal. Narahatçılığa ehtiyac yox. Mən rayon nümayəndəliyəm. Şöbə müdürüyəm. Bu qəbir bizdir. Mən sizə hər şeyi başa salacağam. Bu xanımlarsa qonaqdırlar, icazələr var. Mənim icazəmiz var. Baxa bilərlər qəbirə. Elə də rəis. Rəis, başa salacamsan. Rəis, biz biabır olduq. Bu rayon arxalınca şöbəsinin müdürüdür. Burada rəis nəsə gizli bir mətləb. Nə gizli mətləb? Kündə mi?
Deyirsən bu işdə bizim də bir xeyrimiz, bir mənfəətimiz ola bilər? Ola da bilər. Amma gərək biz işimizi möhkəm tutaq. Bu nə işdi? Xanımlar, mən çox üzr istəyirəm. Kiçik bir anlaşılmazlıq olub. Yəni biz bunları bura əslində ona görə qoymuşuq ki, keşikçi hər gəlib keçən qəbirə burnunu soxmasın. Bu, bərk qorxdum. Mən də yaman qorxdum. Az qala ürəyim partlamışdı. Əkrəm, salam. Heç nə soruşma. Başını orada islat. Gəl qəbristanlıqda qurut. Yubanma. Əlaqə bitdi. Mən şimdi neynəyəcəyik? Neynəməliyik ki? Qormeydin sahibi gəlsin, baxaq. Əllərinizi aşağı sala bilərsiniz. Şükür. Mənim icazam olmadı. Bir adam yerindən tərpənə bilməz. Mənim icazəm olmadan bir adam əllərini yuxarı qaldıranmaz. Aydın da. Aydın oldu rəis. Leytinantın zəngi bizi bərk həyəcanlandırdı. Fikirləşdik, məzarlıqdan zəng edirsə kişini tapıb. Biz də çağırırız ki, gəlin öz əlinizlə gör yerinə qaytarıb. Onsuz da kişi əllə ayaqlı gedir. Amma bir məsələ var. Nə məsələdir? Bəs dayansan, onlardan yaxşı pul qaparmaq olar. Atama pula satım deyirsən. Dayan görüm, ey. Yaxşı pul versələr, niyə satmırsan ki? Ay kişi, sən nə danışırsın? Ay kişi, onsuz da kişi gedib. Bunlardan nə qoparsan qənimət də. Fikirləş də. Şeyxə. Qulaq as gör nə deyirəm. Yaxşı-yaxşı fikirləş. Nə qədər istəyirəm? At döyə şeydir. At döyə dəvə döyə. Ağzında ata deyirsən. Bax da. Bax da. Nəyə bax? Mən birdən ikidən adam satmışam be. Əmi daha diyor ki, ucuz verəsən. Söhbət doğmatadan gedir. Özü xalis fosfor. Yuxardan tutdur, bir qəpiydə aşağı inmə gələ. Əkrəm, Əkrəm, bu bir fürsət deyə düşüb ələ, valla. Əkrəm, mən sizin həyəcanınızı başa düşürüm. Dayan, kişi hanı? Əkrəm, tələsməyin, səbirli olun, mən hər şeyi başa salacağım sizə. Atam, hanı? Əkrəm, qonaqların yanında çığır-bağır salmağın mənası yoxdur. Qızlar var, ayıbdır. Ay, kişi, nə qonaq? Dünyanı vecimə qoymuram. Kişini qaytar. Ay, kişi, kişini yeməmişik. Bəs nə eləmişsiniz? Satmışız. Muzeydədir. Harda? Muzeydə. Kişi öz işini ölümündən qabaq həll eləyib. Necə həll eləyib? Bax bura. Atanın qolunu tanıyırsan yəqin ki. Niyə tanımıram? Kimin qoludur bu? Atamın qoluna oxşayır amma... Fakta nə amma? Ay kişi, bu nə? Ekspertizə təsdiq eləməlidir. Əkrəm, istənilən ekspertizədə təsdiq elətdirə bilərsən. Amma nə mənası var? Mənası var? Yoxdur. Çünki bunu notarius təsdiq eləyib. Deməli belə, ha? Belə. Atana ölümündən qabaq təklif elədik ki, cəsədini verək muzeyə, o qəti surətdə etiraz edir. Dedi ki, ailəm buna onsuz da razı olmayacaq. Əlbəttə biz razılaşmazdır. Əkrəm, yaxın vaxtlarda səni inandırıram, rayonumuzun adını bütün dünya biləcək. Xalis fosfor, albinos, bilirsən nə deməkdir bu?
ki. O boyda kişini xalis fosforu heç kim müftə verməz. Ay sağ ol. Heç kim müftə verməz fosforu. Amma bir şey var. Bu söhbət icra başçısının otağında oldu. Fakt var, sübut var, sənəd var. Cəsədin müqabilində bilirsən nə istəyir? Yox. 1 hektar alma bağı, 30 can qoyun. Necədir? Amma bir şey var. Bütün bu miras yalnız Dursuna çatacaq. Yəni, nəvəsi Dursuna. Sənin oğluna. Xalis fosfor adama Ay, sağ ol. 30 can qoyun, hə? Bəli. Azdır. Əkrəm, arxadan atılan daş topuğa dəyir. Xeyri yox. Bax, atan 100 can qoyuna dəysə qardaşım, sənəddə nədir o? Bir dənə də artıq ola bilir. Yaxşı o deyilənləri bizə nə vaxt çatdıracaqlar? Aysınız, belə denən deyim hə. Deyilənlər sizə, bura bax. Bu sənətləri görürsən də. Bunun bir kopyası məndədir. Bir kopyası başçıda, biridən atar üstəm. Tələs. Qoy bu qonaqları yola salım, geçsinlər, biraz başım açılsın. Birinin kopyasını verərəm sənə. Cavab gələn kimi muzeydən girirsən başçının otağına. Ha. Atandan qalan mirası tələb edirsən. Amma yenə də xatırladım. Miras yalnız Dursuna çatacaq. Olsun, olsun. Ay, aydın dər şey. Elə isə qəbul edək. O, çavuş, çavuş leytinant. 5-3 ver olara qəbri doldursunlar. Əkrəm, əslində, bu bizim işimiz deyil. Biz ağlımızdan çıxıb doldurmamışıq qəbri. Ha. Sənədə görə 13-cü maddəyə görə qəbir doldurulmalıdır. Bitər. Yola bir. Getsin. Yaxşı. Sağ ol. Bax, nəyəsə yaddan çıxartmışdım. Dursun, baban sənə bir məktub da yazıb. Dedi ki, iş məcənə minəndən sonra verərsən Dursuna. Oxu gör nə yazır. Hələlik. Salam, əziz nəvəm Dursun. Bu məktub sənə çatanda mən artıq çox uzaqlarda olacaq. Kənddə elə biləcəklər ki, mən o dünyadayım. Amma əslində muzeydəyim. Daha doğrusu, həm o dünyada, həm də muzeydə. Zahiri görkəmdə də, ağır düşüncədə də təkcə sən mənə oxşadın. Ona görə də bu məktubu sənə yazıram. Sağlığında sən üçün işi qazana bilmədim. Fikirləşdim, bari öləndən sonra bir şey qazanım. Qazandım da. Dursun, sənə çatacaq mirasa qayğıla yanaş, bala. Qoy alma bağına atan baxsın. Belə şeylərdən onun başı çıxır. Sən qoyunlara yaxşı bax. Bin bərkət qoyunçuluqdadır. Dursun, möhkəm ol. Bu alış-veriş dünyasında, dəyişən zamanda sən dəyişmə. Çalış, üzüm kimi qəlbin dağ olsun. Ailənə, vətənə sadiq ol. Çünki vətənsiz ailə, ailəsiz vətən yoxdur. İnsanlara yaxşılıq et. Unutma ki, insan özgələrə etdiyini son nəticədə özünə etmiş olur. Əmin ol ki, hər kəs öz xasiyyətinin və əməllərinin qirovundadır. Sev ki, səni sevsinlər. Xoş xasiyyət ol ki, həyatın xoş olsun.
Heç kəsin qəlbinə dəymə ki, qəlbinə dəyməsində. Oxu, savad al ki, dünyanı dürüst dərk edə biləsən. Allahın işinə bax ki, sağlığında görmədiyim yerlərə öləndən sonra gedirəm. İşdir şayət yolun o tərəflərə düşsə, hökmən yanıma baş çək, məni unutma. Hə, de sağ ol, 100 yaşa, ancaq 100 yaşa. Hörmətlə səni sevən baban. Thank you.
Hər şey babamın ürəyincə oldu. Yalnız alma bağı hələ düzəlməyib. Başçı deyir, imkan olan kimi onu da verəcəm. Məzar yerinə tez-tez baş çəkə bilmirik. Gündəlik qayğıları başımıza qatır. Deyirlər, həndəvərini o tərəf basıb. Deyəsən, ailəmizin yeni üzvü də gəl ha gəldədir. Ya bacım olacaq, ya da qardaşım. Ya hamı kimi, ya da ağ. Dünyanın işini bilmək olmaz. Kör zənn elədiyi qədər gözəl deyil bu dünya. Kör könlündə saydığı qədər rəhlər yoxdur bu dünyada. Kör zənn elədiyi qədər xoş söz danışmır adamlar. Kör düşündüyü səsdə oxumur toplar, tüfənglər. Dəli düşündüyü qədər ağıllı deyil müdürük. Müdürük düşündüyü qədər səfeh deyil dəli. Thank you.